İşsizin Dostu programıyla işsizliyə son. Dost İş Mərkəzi və Dövlət Məşğulluq Xidmətinin birgə icra etdiyi İşsizin Dostu programı ilkin peşə hazırlığı tələb etməyən ictimai faydalı işlərlə təmin olunmağa imkan verir. İşsiz və iş axtaran vətəndaşlar bu proqramdan necə yararlana bilərlər? Onlar şəxsiyyəti təsdiq edən sənədlə yaşadıqları ərazi üzrə məşğulluq mərkəzinə müraciət etməlidirlər. Qeydiyyat aparıldıqdan sonra məşğulluq mərkəzi tərəfindən məşğulluq alt sistemi vasitəsilə Dost İş Mərkəzinə göndəriş verilir. Beləliklə, həmin şəxslər ödənişli ictimai işlərə cəlb edilirlər. Eyni zamanda onlarla müddətli əmək müqaviləsi bağlanılır ki, bu da onların sosial sığorta sistemi ilə əhatə olunmasına, gələcək pensiya hüquqlarının yaranmasına və ya mövcud olan fərdi hesablarda pensiya kapitalının artımına imkan verir. İctimai işlər bir qayda olaraq 2 aya qədər müddətə təşkil olunur. Zəruri hallarda müəssisə və məşğulluq orqanının birgə razılığı ilə bu müddət artırıla bilər.